Bakıda qadın sərxoş vəziyyətdə olan sevgilisini evindən qovmaq istədiyi üçün bıçaqlanıb. Bölgə TV xəbər verir ki, hadisə paytaxtın Suraxanı rayon ərazisində baş verib. Cəlilabad rayon sakini 1997-ci il təvəllüdlü şəxs Bakıya işləmək üçün gəlib və bir xanımla tanış olub. Bir müddət sonra cütlük arasında münasibət yaranıb və onlar sevgili olublar. Cütlük qadının evində birlikdə yaşamağa qərar verib. Bir neçə gün öncə oğlan spirtli içki qəbul edərək sərxoş vəziyyətdə evə gəlib. Qadın onun sərxoş olduğunu görüb və buna görə ona irad bildirib. İrad şəxsin xoşuna gəlməyib və cütlük arasında mübahisə yaranıb. Mübahisə zamanı qadın onu evindən qovmaq istəyib. Nəticədə oğlan mətbəxdən bıçağı götürərək qadını qolundan bıçaqlayıb. O daha sonra sevgilisinə baş və bədənin müxtəlif nahiyələrindən yumruq və təpik zərbələri endirib. Hadisə yerinə polis əməkdaşları gəliblər və oğlan saxlanılıb. Faktla bağlı cinayət işi başlanılıb. İş məhkəməyə göndərilib. Suraxanı rayon məhkəməsində keçirilən prosesdə cütlük barışıb və zərər çəkmişə dəymiş ziyan ödənilib. Məhkəmə barışığı nəzərə alaraq cinayət işinə xitam verib. Dilbər Vüqar qızı, Bölgə TV.